1 sentyabr 2023 il. Uzun uzadı danışmayacağım. Bu günleri Azərbaycan ordusunda gedib qulluq etmək ölümə bərabərdir. Bunu net şəkildə deyirəm. Müdafiə Nazirliyi xəbər yayıb ki, yenə də 3 kasıb balası yaralanıbdır. Kasıb balası, altını çizərək deyirəm. Müharibə o zaman müharibə olacaq ki, o zaman Azərbaycan ordusu deyəcəklər ki, bu saytlar, YouTube kanalları, dövlət kanalları həmin o müharibədə, həmin o yaralananların içərisində millət vəkillərinin övladları olacaq, nazirlərin övladları olacaq, rəislərin, prokurorların, icra başçılarının övladları olacaq. Onda nə gözəl deyəcək ki, Azərbaycan ordusunda yaralanan var. Rəis oğlu, nazir oğlu, millət vəkilinin oğlu. Amma bu günləri İlham Əliyevin bu müharibə oyununda sadəcə və sadəcə kasıb balaları şəhid və qazi olur. Sonları bilirsiniz necə olur? Sonlarını sizə göstərirəm. Baxın, bu videoda kökim olur. Dilənirlər, əlilliklərini ala bilmirlər. 75 qazimiz intihar eləyibdir. Amma nə İlham Əliyevin, nə onun müdafiə naziri Zakir Həsənovunun, nə də millət vəkillərinin vecinə də deyil. Çünki qırılan kasıb balalardır. Yeri gəlmişkən, həmin o müharibə etdiyimiz ermənilərlə sərhəddə 3 günlük düz 40 ton unumuz qalıbdır. Ermənilər belə yardımı qəbul etmirlər ki, bizə diktatorun, bizə yalancının, şərəfsiz İlham Əliyevin yardımı lazım deyil. Bax, biz özümüz it günündəyik, kasıb balaları hər gün şəhid qazı olur, amma İlham Əliyevin var dövlətin üstünə var dövlət gəlir. Çünki İlham Əliyev qumarbaz, narkomandır. Onu nə xalq maraqlandırır, nə qazisi, nə də şəhid ailəsi. Bax, bu videodakı uşaqların, cavanların gününə düşmək istəmirsə, balalarınız orduya göndərməyin. Deyəcəksiniz ki, vətən xainisən, anamızı, bacımızı kim qoruyacaq, niyə belə danışırsan? Anamızı, bacımızı geçsin Kamaləddinin, bəylərin, Rövnəqin, İlhamın, Əli Nağıyevin, Kamran Əliyevin qudaları, kürəkənləri, qohum əqrəbələri, övladları qorusun. Bəsdir də, sərvətimizi olan talan eləyəcək. 18 yaşına çatmamış körpə balalar da gedib yaralanacaqlar. Sonra da gəlib, bax, bu vəziyyətdə Sahil Babayevin binasının qarşısında dilənəcəklər. Ağlı olan müharibəyə getməz. İstəmirəm, mən heç istəmirəm. Mənim sadəcə istədiyim odur ki, mən evimə çörək pulu istəyirəm. Dolana bilmirəm. Acımdan ölürəm. Evimdə 2 dənə kartof varsa gedək, Allah gözümü töksün. Baxın, yoxdur, vallahi yoxdur. Allah haqqı, bu yaralı halımdan mən Quranın dostum gedirəm bir yerə işləməyə, işə götürmürlər. Nə qarım bə mən? Nə eləyim? Nə iş görüm? Ölüm mü? Birinci gündə mənim yoldaşım var, deyir ki, mənə bir dənə vəsatı filan şey, üzr istəyirəm. Yoldaşım belə hamilədir, dəyicən də deyirəm, üzr istəyirəm. Bir dənə banan istəyir, mən onu alıb ona para bilmirəm. Nə qarım aliyam mən? Nə qarım aliyam? Nə cümşüd, ey qardaşım, nə cümşüd? Nə cümşüd? Nə, valla olmur belə, olmur. Desin belədir, belədir. Baxın, ey sənətlərə baxın. Baxın, əlilliyimi təyin eləyən sənətlərim də əlimdədir. Niyə vermirlər mənim əlilliyimi?